Salam əziz izləyicilər, əziz kanal izləyiciləri. Xırdalanda Afla üzbəüz Ələddin küçəsi deyilən bir küçədə iki otaqlı, kupçalı yolla məsafəsi hardasa 100-120 metr. Və Heydər Əliyev prospektinə. Çox gözəl bir yerdə, quru ərazidə. Bax belə bir xudmani bir həyəti də var. Əzizlərim, çəkib göstərirəm sizə. Belə bir həyəti də var. Bu evimizin girişidir. Həyətimizdə üstündən naves kimi eləyib. Həyətində də evin içində ayrı, həyətində də ayrı ayaq yolusu var. Evin içində otdelnidir. İki otaqdan ibarətdir. Daxil oluruq evin içərisinə. Daxil olduğu evə daxil olan kimi bax belə bir koridor sistemi qarşılayır bizi. Və burada da stol qoyub əyləşmək də olur. Orada mətbəxdir. Bax əziz izləyicilərim, mətbəxi də çəkib göstərirəm sizə. Bax belə bir mətbəxi var. Daxil olduq evə. Bax, burada bir otağımız. Bu otağımızın içərisində də sanitar qovşağı var. Sanuzel sanitar qovşaq. Bax belə. Sanitar qovşağına yüngülvari təmirə ehtiyacı var. Evimiz kupçalıdır, sənədlidir. Burada isə bir yataq otağımız. Otağımızın da ölçüsü normal ölçüdədir. Bax, oradan da pəncərəsi var. Hardasa bir 25 kvadrat olar. Geniş bir yataq otağımız. Evimizin start qiyməti 53 min manat. Heydər Əliyev prospektindən 100-120 metr məsafədə quru bir ərazidə iki otaqlı, kupçalı həyət evimizin qiyməti. Kanala abunə olmağı unutmayın. Real alıcıya cüzi endirim olunacaq. Sağ olun.